Tamam, her vaktiniz hayır olsun hürmetli kanal izleyicilerimiz. Hürmetli kanal izleyicilerimiz. Yeni bir heyet evi çekip size təqdim edeceğim. Zahmet olmasa bu videonun sonuna kadar dikkatle izleyin. Videonun daxilinde bütün məlumatları qeyd edeceğim. Çok güzel, çok mühteşem bir heyet evi ile tanış edeceğim bugün sizi. 3 sot torpaqda dikilib. Deməli, Xırdalan şəhərində mərkəzi küçələrin birində yerləşir. Sırf öz yaşamaları üçün dikdiriblər bu evi. 15-20 ilin evidir belə deyək. Əla bir evdir, 5 otaqdan ibarətdir, sənəti də kupçadır. Doğrudan da gözəl bir evlə tanış edəcəm bugün sizi. Gördüyünüz kimi hal-hazırda evin həyətini çəkib sizə göstərirəm. Belə bir naves yığılıb, görürsünüz. Xırdalan şəhərində mərkəzi küçələrin birində yerləşir. Burada belə bir bulaq düzəldiblər. Burada hər bir şey bahalı materialdan işlənilibdir. Çox əla bir bulaq yığılıb burada görürsünüz. 5 otaqlıdır, münasib də qiymətə satılır. Çox əla bir həyət evi yenə qeyd edirəm, sizə göstərəcəm bugün. Burada yay mətbəxi düzəlib. Görürsünüz, zalın pəncərəsidir. Böyük bir pəncərə qoyulub, birbaşa öz həyətinə baxır. Yerləşdiyi yer Xırdalan şəhərində yerləşir. Mərkəzi küçələrin birində yerləşir Xırdalanda. Geniş həyəti var. Doğrudan da super həyəti var bu həyət evinin. 5 otaqlıdır. Yüksək səviyyəli də təmirlidir. Sənədi kupçadır. Qazı, su, işığı, kanalizasiya xətti, telefon xətti, internet xətti, hər bir şəraiti var. Böyük bir navesi yapılar görürsünüz. Burada belə bir qladovka düzəlib banka balon yığmaq üçün. Evlə tam yaxından tanış edəcəm sizi. Olduğu kimi bu evi sizə təqdim edəcəm. Keçəcəm indi evin içərisinə. Evin içərisi ilə də yaxından tanış edəcəm sizi. Mən hal-hazırda evin içərisinə daxil oldum. Yüksək səviyyəli təmir edilib bu ev. 4 bir tərəfi cüt kubik ilə tikilib. Hal-hazırda evin dəhlizini çəkib sizə göstərirəm. Yerə isti pol yığılıb. İmumi 5 otaqdan ibarətdir. 5 otaqlı kupçalı. Məktəbə yaxındır, dayanacağa yaxındır, marketə yaxındır. Deməli, dəhlizdən sağda yerləşir belə bir qonaq otağı. Görürsünüz. Qiymət 110 min manatdır. Mətbəx mebeli qalacaq evin içərisində. Evə 4 bir tərəfdən gün işığı düşür. İri bir zalı var görürsünüz. Real müştəri əlaqə saxlasın, ekran sağ yuxarı küncündə nömrələr gələcək. Həmin nömrələrə mən cavab verirəm. Real müştəri əlaqə saxlasın, görüşəyin, evə baxağın, qiymətində mümkün edilə biləcək qədər endirim etmək mümkündür. Təkrar yenə qeyd edirəm, kupçalı evdir. Xırdalan şəhərində mərkəzi küçələrin birində yerləşir. 110 min manat ilkin qiymət kimi nəzərdə tutulub. Sanuziya sanitar qovşaqlar burada ayrı-ayrılıqdadır. Burada super təmir edilib. Evdə heç bir problem yoxdur həqiqətən də. Nəsə bir təmir işi gördürməyə bu evdə ehtiyac yoxdur. Deməli, burada yerləşir iri bir hamam. Görürsünüz. Burada da yenə yer isti pol yığılıb. Sot torpaq sahəsində dikilib. Öz yaşamaları üçün dikdiriblər.
biz baxdıq dəhliz, sanitar qovşaqlar, mətbəx, qonaq otağı, burada yerləşir yataq otaqlarından biri. Burada tam təmirlidir, pəncərəsi öz həyətinə baxır. Görürsünüz. Bağlı qapılar seçilib qoyulub, gördüyünüz kimi. Burada yerləşir digər bir otaq. Doğrudan da möhtəşəm evdir. Süper təmir edilib. 110 min manat. 3 sotda inşa olunub. Təkrar bir də yenə qeyd edirəm. Videomuzu bəyənməyi, kanalımıza abunə olmağı unutmayın. Kanalımıza abunə olun ki, belə gözəl həyət evlərimiz, mənzillərimiz satışa çıxanda birinci siz xəbərdar olasınız. Burada yerləşir iri bir yataq otağı. Qeyd edin. Stil sistemi kombili. Burada ise yerləşir evimizin 5-ci otağı. Otaqların hər biri lazımı qədər iri ölçülərdədir. Burada ev sahibi ilə danışıqdan asıldı. Bəzi əşyalar burada qalma ehtimalı da var. Bugünə bu qədər. Sağ olun, salamat qalın.